Adam baxanda əti tökülür. Yəni tərbiyəsiz bu dərəcədə nə olar? İmam üçün də ağlayın, Yezid üçün də ağlayın. Allahınız olsun. Bu çəkilişi verin, qoy baxsın böyüklər, Bakı şəhər icra hakimiyyəti baxsın, Nərimanov icra hakimiyyəti baxsın. Kim baxır baxsın, buraya bir əncam qırsın. Bu nədir? Bu yaşamaqdır. Müəlliməsiz siz. Öz müəllimlikdən çıxım, ha, mən nə müəllim, hə, müəllim yox, müəllim sən var. Bir yerdə ki də, ala sən kimlə nə danışırsan, ala mən neyim? Aha, budur. Birinə bir söz deyə bilmirsən, birinə bir mundar sözlər, pis Böyük pis. kiçik yoxdur. Yoxdur, yox. Oğul atıyı qız anıyı tanımır. Bax mən sizə deyirəm. Əgər bu çəkiliş düzdürsə, gəlib vermək, ekranda işıqlandırmaq istəyirsinizsə, bu.